Qani edən bir dənə orada kadın olsa da, Şahit Misayeva Müsalə adında bir nəfər gəldi kadın. O naqilli rabitəyə nəzarət idi onun vəzifəsi, o komandir olub oranın. Biz o sual verdik ki, siz olan dövrdə o nəzarət etdiyiniz cihazlarda bir dəfə də olsun vətənə xəyanət, yəni ya ermənilərlə danışan, ya onlar buradan danışan belə bir şey eşitdinizmi, təsadüf etmişsinizmi, dedi xeyr. Neçə dəfə sual, 2-3 dəfə sual verdi, hamı eyni cavabı verdi. Qətiyyən dedi, bu belə bir şey olsaydı yadımdan çıxmazdı belə. Tam doğrunu cavab verdi və ona da suallara ehtiyac olmadı ki, o qısa konkret dedi. Yəni mənim nəzarət etdiyim buydu və burada da belə bir şey heç vaxt olmayıbdı. Mənim işlədiyim vaxtda. Deyən 18-ci ilə qədər işləyibdi. Neçə ildən şey girdin, yad unutdum. 17-ci ildə orada olmuşam. 18-ci ilə qədər də işləyibdi. Yəni ki, mən işlədiyim dövrdə heç bir xəyanətə uyğun bir şey görməmişəm, eşitməmişəm. Mən də o sualları verdim ona ki, siz gah belə dediniz ki, məndən çəkinirdilər. İndi deyirsiniz, mən heç kim idim. Bəlkə 10-cu adam idim. Mən ona qısa sual verdim ki, hələ bir qısasını deyim. Dedim ki, yaxşı, siz birbaşa, deyirsiniz, Nəcmədin Sadıqovun əmri ilə gəlmişəm bura. Göndərilmişəm. Yəni, Nəcmədin Sadıqova çıxmaq imkanınız var idi. O 10 nəfər Nəcmədin Sadıqovdan yuxarı vəzifəli şəxslər deyildi. Siz birbaşa çıxacağınız insan var idi ki, burada bu faciə yaşanır. Niyə demədiniz? Böyle heç bir suala sizə deyim ki, düzgün cavab vermədi. Elə eyzən deyirdi, mənim orada bir artıq adam idim. Gah belə deyirdi. Yəni, belə deyək də, bu insan heç bir suala düzgün cavab vermədi. Vermək istəmədi daha doğrusu. Vermək istəmədi. Çox suallar oldu. Çox, çünki orada hamı bilir ki, Rami Əsgərov, belə deyək, orada baş rolda olubdu. Belə qısası deyəsə olsa, əmir verənlərin biri olubdu. Amma hani nədirsə, bir cavab ala bilmədi o insandan. Heç bir cavab ala bilmədi. Hətta ki, mən o dəfələrlə dedim ki, təkrarən ki, siz bunu məruzə edə bilərdiniz. Dedi ki, bilirdilər də özləri. Müdafiə naziri, bəli, səbəbi, hə, bəli, elə dedi də deyir. Səbəbi budur ki, dedi ki, müdafiə naziri, birbaşa müdafiə nazirinə, biz orada Hikmət Həsənov deyir, danışırdı, hə, müdafiə nazirinə. Mən ona sual verdim ki, bəlkə Hikmət Həsənov erməniyle danışırdı. Bəlkə Hikmət Həsənov Ruslan da kimlə danışırdı. Sən görürdün ki, burada qeyri-qanuni deyirsə işlər gedirdi. Niyə sən çıxıb birbaşa xəttin var idi, Nəcmədin Sadıqova məruzə eləmədin? Yəni o cavabına belə çıxdı ki, mənasız bildim, hamının hər şeydən xəbəri var idi. O 16 iyunda ölübdü, Ruslan Ocaq verdiyib. Amma maya 2017-ci il may ayının 3-də sənədlə, mənim əlimdə sənədlər var, dəfələrlə efirdən göstərmişəm, Şəfaət İmranovun sədrliyi altında istintaq açılır, may ayının 3-ü. Və həmin gün mənim oğlum aparılır, 2 gün içində öldürülür. Deməli, burada bunlar Müdafiə Nazirinin bir qrup vəzifəli şəxslərlə birlikdə hərbi prokurorluq bu işi, bu öldürəndə hərbi prokurordur, istintaq aparanda bütün bu şahid, bugünkü şahidlikdə şəxsən Ramil Əsgərovun da Roman Məmmədovun dediyinə görə orada hərbi prokurorluq istintaq olaraq barırdı. Baş prokurorluq, hərbi prokurorluq orada olubdu, yəni yüksək səviyyədə. Ayın, may ayının birindən Tərtər hərbi prokurorunda Fuad Məmmədovun ifadələrdə də var, Temur Məmmədovun da ifadəsində var, digərində də var, Tərtər hərbi prokurorudur. 2017-ci ilin may ayının birində Tərtər hərbi prokuror Fuad Məmmədov orada olub, Marko Şavanda olubdu. Birinci aparılan uşaqların işgəncə birinci gündən orada olubdu. Ayın 3-ü də Respublika hərbi prokuroru birinci Xanlar Vəliyevin birinci mavini General Mayor Şəfaət İmranovun zədriyyatında zənətlər üzərində istintak başlayıbdı. Və o istintakın da deyirlər ki, Xanlar Vəliyevin oğludur, Emin Vəliyev aparırmış Şəfaət İmranovla birlikdə.